Senin tans. Bu kez Barış Sarsın türkü dublelerinden görsedecek. Birinci sevdiği aile. Instagram'da bir soru get. Follow da. Lindsey Starling. Oh. Selam. Oh. Ben Walter Beckett'im. Cezem Zaydın. Çoğu. Ben düzeldendi. Benim vesailime el vurubsan. Ha, bax bir. Mən bilirəm düz işləyir. Amma... Bax bura, gözəl oğlan. Mən cərə, o eşikdə, tək başıma dünyanı qurtaram. Böyük işlər görə, quşun başında ala. Və minnəti də yoxdur. Bu yolda əbzarlarım, vərvəsailim, gərək mən istəyən işi görsün. Bilirəm. Məsələn, bir şeyi göyə atsın. Mən o dəli olan, gərəki var savaşam. Odun qarşısında da yandıran odum olmasa, mümkündür. Güdaza gedəm, gözəl oğlan. Amma getməliyin, çünki əklil dərdə dəyir. Əklilli pişik. Əklil. Əklilli pişik. Elmi baxımından sabit olub ki, pişiklərə baxanda selulda serotonin tərəşüh olar. Onun adı ki, sevinərsiz. Sevinmək belə baş verər. Bilirsən nə mənənə sevinərəm? Əl bombası. Biraz qorxunc olmur. Əmi canı dünyanı barışla qurtarmaq olmaz. Heh, mən Valterəm. Eləyə bilsəm necə? İsti bir qucaq. Bu əbzarla özümüzü hər bir zaddan qoruya bilərik.